Sabahtan etibarən deputatlığa namizədlərin müraciətlərinin qeydə alınmasına başlanılacaq. Namizədlərin sənədləri dairə seçki komissiyalarına təqdim edildikdən sonra onların sənədlərinin yoxlanılması prosesinə start veriləcək. Sənədlərin son qəbul müddəti avqustun 2-sinədək müəyyən edilib. Sabahtan növbədənkənar parlament seçkilərində iştirak edəcək deputatlığa namizədlər sənədlərini dairə seçki komissiyalarına təqdim edə bilərlər. Bu müddət avqustun 2-si saat 18-ədək olan dövrü əhatə edəcək. Bu barədə Mərkəzi Seçki Komissiyasının Milli Məclisdə seçkilər zamanı deputatlığa namizədlərin qeydiyyatı prosesinə həsr olunan seminarda məlumat verildi. Namizədlər öz sənədlərini Azərbaycan Respublikası qanunvericiliyinin seçki məcəlləsinin tələblərinə uyğun olaraq dairə seçki komissiyalarına təqdim etməlidir. Dairə seçki komissiyaları da öz növbəsində bütün bu sənədləri yoxlayaraq lazımi hüquqi addımlar atıb, həmin namizədlərin səsvermədə adlarının bülletində seçicilərə təqdim olunması istiqamətində addımlar atmalıdırlar. Seminarda 125 seçki dairəsi üzrə dairə seçki komissiyalarının hər birinin nəzdində yaradılan işçi qrupunun rəhbəri iştirak etdi. O da qeyd edildi ki, yaxın vaxtlarda seçkiləri müşahidə etmək üçün dəvət göndərilən təşkilatların adları açıqlanacaq. Bu istiqamətdə hal-hazırda da işlər gedir və istər beynəlxalq, istər yerli müşahidəçilərin prosesi müşahidəsinə tam şərait yaradılacaqdır. Biz də artıq bu istiqamətdə addımlar atmışıq və 26 ölkənin seçki qurumları artıq prosesin müşahidəsi üçün ölkəyə dəvət olunurlar. Mərkəzi Seçki Komissiyası paralel olaraq növbədənkənar parlament seçkiləri ilə bağlı maarifləndirmə layihələrini davam etdirir. Məqsəd dairə seçki komissiyalarının məlumatının artırılması, onların bilik, bacarıq və işgüzar vərdişlərinin təkmilləşdirilməsidir.